Hər vaxtınız xeyir əziz izləyicilər kanalımıza abunə olub like etməyi unutmayın. Respublika üzrə may ayının pensiyalarının ayın 13-də tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulur. Bu barədə redaktor Aza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondundan məlumatdır. Qeyd olunub ki, həmin gün düzəşdirilmiş şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək. Bakıda həbsxana da məhkum olub Sfera Azlend, Az Lend Az istinaddan xəbər verir ki, hadisə penitensiya xidmətinin cəza çəkmə müəssisələrindən birində qeyd olundu. Məhkum Gulağa Lətifov cəza çəkdiyi müəssisədə ölüb. İlkin məlumata görə onun xəstəlikdən öldüyü bildirilir. Qeyd edək ki, Lətifov polis rəisinin müavinini güllələməklə təqsirli bilinərək həbs edilib. Hadisə 2014-cü ildə paytaxtın Sabunçu rayonu, Sabunçu qəsəbəsində qeydə alındı.